Salam əziz dostlar, gəlin hekayəmizə davam edək. Geppetto made Pinocchio some new feet and the little pup hugged him. Geppetto Pinocchio'ya yeni bir ayaq hazırladı və balaca kukla onu qucaqladı. Listen, said Geppetto. Qulaq as, Geppetto dedi. You must go to school. Sən məktəbə getməlisən. I want you to work hard and be a good boy. Mən istəyirəm ki, sən çox işləyəsən və yaxşı oğlan olasan. But I can't go to school without a writing book. Amma mən kitabsız məktəbə gedə bilməyəcəm. Said Pinocchio. Pinocchio dedi. Wait there. Orada gözlə. Said Geppetto. Geppetto dedi. I will get one. Mən sənə birini alacağım. When Geppetto returned, Geppetto qayıdanda, Pinocchio said, Pinocchio dedi, Where's your coat, Dad? Sənin palton hanı ata? Geppetto didn't answer. Geppetto cavab vermədi. He just said, Look, o sadəcə dedi, Bax, here's your writing book. Budur, sənin kitabın. Oh, Dad, oh, ata, said Pinocchio. Pinocchio dedi, You sold your coat to buy my book, didn't you? Sən mənə kitab almaq üçün öz paltonu satmısan. Elə deyil mi ata? I will be a good boy. Mən yaxşı oğlan olacağım. I will go to school tomorrow. Mən sabahdan məktəbə gedəcəm. On his way to school, Pinocchio saw something. Amma məktəbə gedən yolda Pinocchio nəsə gördü. Two pence, said a man. İki qəpik, kişi dedi. Burada pens sözü bizim dilimizdə qəpik mənasını daşıyır. Two pence isə iki qəpik deməkdir. It only costs two pence to see the famous puppets dance. Bu yalnız məşhur kuklaların rəqsi üçün iki qəpikdir. I am going to school. Mən məktəbə gedirəm, said Pinocchio. Pinocchio dedi. And I don't have any money. Və mənim heç pulum yoxdur. Hey, said the man. Hey, kişi dedi. Go to school tomorrow. Sabah məktəbə gedərsən. I will give you two pence for that writing book. Mən sənə kitab üçün iki qəpik verəcəm. Come and see the dancing puppets. Gəl və rəqs edən kuklaları gör. It did sound interesting, so Pinocchio said okay. Bu, Pinocchio üçün maraqlı səsləndi və o, okay, hə dedi. But the puppets stopped dancing when they saw Pinocchio. Amma kuklalar Pinocchio'nu görəndə rəqs etməyə dayandılar. Hey, puppet boy! Hey, kukla oğlan! They shouted. Onlar qışqırdılar. Come and dance with us. Gəl və bizimlə rəqs et. Then everyone in audience turned and looked at him. Sonra tamaşaçıların içində hər kəs çevrildi və ona baxdı. Burada audience sözü tamaşaçı deməkdir, yəni izləyənlər.